Bakıya məcburi eniş edən təyyarənin əcnəbi sərnişini xəstəxanada ölüb. Çinin Hong Kong şəhərində anadan olmuş, həm Çin, həm də Böyük Britaniya Krallığının ikili vətəndaşlığı olan Sang Yu Keong Bakının mərkəzi klinik xəstəxanasında ölüb. Muan TV-nin məlumatına görə aparılan ilkin araşdırma zamanı müəyyən edilib ki, mayın 29-unda Sang Yu Keong Hong Kong şəhərindən Böyük Britaniya Krallığına getmək üçün təyyarə ilə uçuş vaxtı qəflətən vəziyyəti pisləşib. Bu zaman təyyarə Heydər Əliyev adına Beynəlxalq Hava Limanına məcburi eniş edib və Sang Yu Keong təcili tibbi yardım müşahidi ilə Mərkəzi Klinik Xəstəxanasına yerləşdirilib. Xəstəxanada müayinə zamanı Sang Yu Keong'un ürəyindən uzun müddətdir müalicə alması, ürəyinə stent qoyulduğu müəyyən edilib. Daha sonra Mərkəzin reanimasiya şöbəsində tibbi yardım sayılarına baxmayaraq o dünyasını dəyişib. Araşdırmalar davam etdirilir.